Deməli belə. Rəna günün evində yaman qırğın qiyamət olub qaynanası ilə. Bu gözünə döndüm qaynana da, basıb qızı o ki var çırpıb. Necə yəni? Arvad Rəna döyür? Hə. Hələ bu oyana qalsın. Rəna'nın uşağı da düşüb, bilmirdi ki hamilədir. Döyüləndən sonra xəstəxanaya aparıblar, məlum olub ki yazıq qız hamilə imiş. Danış sonra. Sonra da heç nə. İndi Almaniyaya getməlidir müalicəyə. Ayazın o keçmiş arvadı var, Sevda. O nəsə danışıb həkimlərlə ki, aparsınlar Almaniyada müalicə eləsinlər. Amma yəni elə bir pulları yoxdur getməyə. Ona görə də bu məsələ də hələ o kimi qalır. Afərin. Bax, buna deyərəm məlumat. Mən həmişə hazıram. Çox sağ ol. Nəysə, mən gedim artıq. Dur. İşə getməliyəm. Onu götür. Götür, götür. Lazım deyil, xahiş edirəm. Əşələ bir şey deyil, qardaş, götür. Çox sağ ol, qədəsin. Yaxşı, mən getdim. Nəsə bir xəbər olsa, sənə zəng eləyəcəm. Mütləq xəbər eləyəm. Hələ, sağ ol. Sağ ol. Rəna, mən sən ömrün sonuna belə rahat buraxan deyiləm. Ondan başlayayım ki, bu axır vaxtlar mən özüm də fərqindəyəm ki, hamınıza kobudluq edirəm, acılıyıram, xətrinizə dəyirəm. Amma sən də yəqin özün görürsən də vəziyyətimi, yəni başa düşürsən yəqin ki. Kamal, xahiş edirəm, bir dənə qoy fikrimi toparlayayım, ürəyim dolur. Demək istədiyim odur ki, yəni sən özün həkim adamsan da, bunu yəni sənə izah eləmək üçün, yəni izah eləməyə ehtiyac yoxdur sənə, bunu özün qəşək bilirsən ki, bizə təcili əməliyyat lazımdır, əməliyyat üçün də ən pisi də odur ki, çoxlu pul lazımdır. Pul da ki, bizdə yoxdur. Bax, mən özümü çox Rəna yanında pis hiss edirəm, başa uşağıyam. Çünki bunların hamısını mənim anam eləyir. Başa uşağım ki, anam. Başa uşağım sana. Narahat olma, fikirləşərək bir çarəsini taparıq. Tapmışıq da. Bundan yaxşı çarəyə nə olacaq? Başqa nə edə bilərik axı biz? Göydən başımıza pul tökülməyəcək, Ayaz. Hə? Başqa nə edə bilərik? Mən də istəmirəm, bilirəm.
Nə evin satılmağını istəyirsiniz, mən də istəmirəm. Torpağı da, amma... Yoxdur da, Əz, yoxdur. Var, nəsə bir əlacımız var. Narahat olun, narahat olmayın. Fikirləşin, bir şey eləyərik. Sakitləşin. Səndən çox xahiş edirəm, bax. Bizim müdüm sənsən. Narahat olma, Kəlan. Özün... Ana ilə də, nərimlə ilə danışaram, çalışaram, onları yola gətirim. Xayiş edirəm, bir tanə onlara danış. Dediyim kimi də, mənə başqa onsuz da heç kim mənə başa düşən deyil. Yaxşı, yaxşı. Sən narahat olmamı həlləyəcəm. Özün də sakitləş, yaxşı? Mən gedim. Rəna özü də yaxşı istəyirəmdir. Hə, yaxşı, ged. Narahat olma. Hər şey yaxşı olacaq. Mədət bəy, gör nə gözəl çay dəmləmişəm. Bir dən o iç onun dadına bax, gör nə gözəldir. Sağ ol, sağ ol. Elə səhər-səhər durdum, süfrəni də özüm açdım ki, durub nurşucanlıqla yiyəsiz. Hə, doğrudan gözəl iyi var, hə, sən aynısın. Görürüm onu kim dəmləyib, Mədət dayı. Sağ ol, sağ ol, Allah səndən razı olsun. Sən yiyə Mustafa hanımsın, otur. Əyləş, dayıdır, əyləş. Əyləş, otur. Aynur, zəhmət olmasa bir dənə çay, elə çəksin, bu gözəl çaydan bir. Mən xoşuma gəldim. Nuş olsun. Sabahın xeyir, ana. Sabahın xeyir, bana. Nə olub? Özü necə istəyirsən? Bilməyə, Ayaz. Evdə olan bütün bu süs söhbətdə məni çox yorub, valla. Özümə gələ bilmirəm. Baxıram həyət bacıya. Fikirləşirəm, ürəyim partlayır. Atan sağ olsaydı, belə olmazdı oğlum. Valla olmazdı. Allah heç bir evi böyüksüz eləməsin. Can. Düzdür. Allah təyə rəhmət eləsin. Amma sən də özü daha çox incitmə. Olan olub keçən keçim. Anam, istəyirəm sənlə bir məsələ barəsində ciddi danışın. Bu nə hərəkətdir, hə? Mən niyə tələm-tələsi otaqdan çıxartdın? Nə olub? Ay, solmaz xala. Sabaha kimi uşaq qızdırmadan yanına bil. Hıy? Aydan? Hə. Niyə? Bilmirəm, vallahi, bilmirəm. Bütün gecə ancaq sirkə ilə əlini, ayağını oxalamışam, dərman vermişəm, su vermişəm. İndi bir balaca qızdırması düşüb. Ünərsən, 5 dəqiqə olar ey gözünü yumu. Hıy, nənən ölsün, bala. Nənən ölsün. Az ona nə oldu ki, daşın arasında sapazaqlan uşaq idi? Vallahi bilmirəm. Oy, Allah nənə ölsün. Oy, canay bala. Yenə nə oldu? Nə konsert verirsiniz az? Gəlin qaynana gecə yatmayıb plan cızmışsınız ki, neynəyək, neynəməyək ki, Elnur aydan aparmasın. Az başın xarab olub sənin, hə? Mənim heç nədən xəbərim yoxdur, səhərə qədər yatmışam. Nədən xəbərim var az mənim? Afət, bura bax. Baxmıram, nə də ki, sizin konsertinizə qulaq asmağa halım yoxdur. Yazıq Elnur, yazıq. Saflığından istifadə edirsiniz, amma məndən istifadə edə bilməzsiniz. Ay, yazıq, axı sən hardan biləsən insan sevgisi nədir, evlad sevgisi nədir?
Mən uşağım orada qızdırmadan yanır. Sən burada danışdıqlarına bax. Əcəb yalan deyir. İkiniz də əfilonsuzu, siz bilirsiniz nəsiz, əfilon. Deyirəm bu qurban olduğum Allah, sən yaradanda nə deyib yaradıb, bax onu bilmirəm. Allah keçsin günahından. Səni kimi ifritələrin öhdəsindən gəlməkdən ötürüyəm. Sən qudurmusan mənə bu söz deyirsən, hə? Hiç olmaz, nə olub yenə? Səhər səhər nə olub yenə, hə? Bölüşməyən malınız var, nəyi var? Bir de görüm, ay gəl sən nənəm, nə məsələdir? Ayaz, danış da dayı. Öldüm ki, nigarançılıqda. Ana, yaxşı danışıram, ama... Xahiş edəm, biraz səbirli ol. Mənə axıra kimi ölü lazım. Bir də... Bir də çalış, mənə başa düşürsən, yaxşı ana. Ana, bizim başqa çarəmiz yoxdur. Gərək həyətin bir hissəsini sataq. Nə? Nə danışırsan, Ayaz? Ana, dedim axı, biraz səbirli ol, axıra kimi qulaq as, gör nə deyirəm. Ana, deməli, bu qız əməliyyat olunmalıdır. Gözə çox vacibdir. Yəni, daha bunun o tərəfi, bu tərəfi yoxdur. Bizim də əlimizdə o qədər pul yoxdur, özün bilirsən. İndi qabağda da haradansa bir o boyda məbləğ qazancımız olmayacaq. Ayaz! Ana, dedim axı, səbirli ol. Ama neyse, bak bize təcili pul lazımdı. Bu kızın yanında üzü qara qalmışıq. Üzü qara niye? Çünkü sen bu yere getirip çıxartdın bu məsələni ana. Sen vurdun, yıxdın yere kızı, uşağını itirdi, ne bileyim, əməliyyatlıq oldu. Ayaz, belə çıxır ki, indi sen de məni günahlandırırsan. Yox, ana, mən heç kimi günahlandırmıram. Sənin ümumiyyətlə günahın yoxdur. Biz həyətin bir səsini satıb bu məsələni həll etməliyik. Yəni də başqa çarəmiz yoxdur. Sənədləri də çıxarıb qoyarsan stolun üstünə, mən indi gedib işlərimlə ilə bari danışasam, indi yoxdur idi, yəqin tez çıxıb gedib işlərinəsə. Yaxşı ayın. Yaxşı. Yaxşı, nəyiz, salam, tutamdan gəlin. Harada kaldı ya bu kız? Sabahın xeyir. Gözəllik, gəl çıx da. Yoruldum axı səni gözləməyə. Biraz tez edin. Здравствуйте, любовь моя. Üz dilində danışım. Neyini? Bir iki rəsiyyət olmuşam, taliyyat da qalmışam. Ona görə dilim öyrəşib. Nəsə, ev yox. Bax, gecikirsən, gəlmirsən, mən də darıxıram sənin üçün. Sən də nə? Mən də də, Tofiq, mən də. Necə sən də? Ay, Tofiq, sən deyək, lap dil bilməzin böyüzəni. Yəni, mən də darıxıram, nə sən üçün? Mən də o deməkdir. Yəni, mən də qısaldıram. Belə de başqa məsələ. Mən güclə söz çıxardıram səndən. Bax, axşam biraz tez çıx, yaxşı. Biraz tez çıx, görüşək. Tanıram da. Bir də, mən çıxaylağıyam. İstəmirəm burada biz tez görüşüb söhbət edək. Bir quraqda görüşək. Özümə görə deyirəm, ha, sənə görə demirəm. Amma yaxşı oldu, biraz da tez gəldin. Mənim il, gördüm o yazıyatı, tez sağızlaşdım, çıxdım, heç yoxdan da durmamışdı yazıq yaz. Bax, bir də gecikirsən,
Mən özüm gəlib girəcəm sənin otağına. Ay, sən nə danışırsan, qız qız dəlisən. Otağına girəcəm, nədir? Bircə o çatışmırdı. Bir abur eləmə mən bu boyda klinikada. Məni dəlisən eləmsən. Dəlisən də. Nəsə. Nə nədir? Nisiyələr yığılıb məni boğaza. Nə qədər nisiyə olar? Salam Güllü xanım. Salam əleyküm Mədət müəllim. Hoş gəlib, səfa gətirmişsiniz. Sağ ol, nə var, nə yox? Salamatçılıqdır. İşlər necədir? Şükür Allaha, Mədət müəllim. Çox sağ olun. Sizin işləriniz necə gedir? Mənim qızım necədir? Çiçək qızım, göyçək qızım. Yaxşıdır. Salam duası var sənə. Sağ ol. Bir iskan çay təşkil elə, sonra gəl oturaq, biraz söhbətim var sənə. Lazım diyor, qoyular olsun. Nə söhbətdir? Elə belə söhbətim var. Çayı gətirin, deyelim abi, yorulmuşam. Yaxşı, baş üstə. Bu dəqiqə gətirilir. Nə olur başınız? Bölüşməyən dərdiniz, səriniz, malınız nədir? Sorma! Bala, həyatım, sən sakitləş, mən sənə izah edirəm. Bax, sən bu ananla, bu keçmiş arvadın gecəni yatmayıb, plan cızıblar ki, neyniyək, neyniyəmək ki, Nuraydan aparmasın. Görürsün. Bala, mənim heç nədə xəbərim yox. Bala, uşaq xəstədir, qızdırmadan yanır, ana qurban. İndi nəsər düşəm? Sabaha kimi qızdırmadan yatmayıb. Bala, inanmırsan, get bax. Elnur yalan deyirlər. Bax, qəsdən eləyirlər ki, sən Aydanı aparmayasan. Bax, ay bala, nə fərqi var? Qoy sağasın, bugün olmasın, sabah olsun. Qaçırmır ki ora, bala. Apararıq da, uşaq qızdırmadan yanır. Dəlixanadır, bu ev deyir ki, dəlixanadır. Sağ. Allah öldürsün sizi, zəhləm gedir ki, bizdən də. Səndən çox xoşumuz gəlir. Deyirəm də, Sibilə düşmüşük. Biz bunun əlində neyəyik? Sağ ol, çiçək. Şeyi necə yola gətiribsən. Vallah, aferin sənə. Aha, ay sağ ol. Gəl, gəl, sonra sağa dön. Oradan dönən kimi elə görəcəksən. Sağ ol. Nuş olsun, Mədət müəllim. Ay, sağ ol, Lülü, sağ ol. Siz istəyən bir mihəkli. Sağ ol. Ay, salam əleyküm. Hoş gəlibsən. Çox sağ olun. Güllü xanım, Pərviz mənim gəlinimin qardaşıdır. Tanış olun. Güllü xanım, biz ona Güllü deyirik. Laf yaxşı. Pərviz gəlib ki, bu kafeyə nəzarət eləsin. Gəl. Gəl, gəl. Ayaz. Nəsə vacib bir işim var idi, mən cavabdım. Yox, bir məsələ bu arada danışmaq istəyirəm. Bayaq evdə ana ilə danışdım, onu razı saldım. Ümid edirəm ki, sən də razılaşacaqsan. Yəni, söhbət həyatın bir hissəsini satılmağından gəlir. Soru götür, əyləş. Bax, Güllü, həmişə səndən soruşsam ki, alver necədir? Deyirsən ki, zərərli işləyir. Heç bir xeyir, meyir yoxdur. Bir təfi də götürə bilmirik. Düz deyil. Yaxşısı olmazdı ya. Qoy Elnur gəlsin. Mən onun beynini doldurum, sən də bax.
gəldin? Yox, yoldayım. Zarafatın yeri de. Neyini, bəs yaxşı, neyini? Elnur, gördün də ananla o keçmiş arvadın bizim tər gici yerinə qoydular. Yalanın bəhanə elirlər ki, ay belə, ay elə. Adama təsir eləyir, adam bir daha bu qədər də gici yerinə qoymazlar axı. Siz yaxşı da, qutar da. Valla, mənim başım, beynim şişirir bu çox söhbətlərdən. Qutar mı? Elnur, sənə ciddi deyirəm. Ya Aydanı apar, ya da mən çıxıb gedəcəm bu evdən. Nə mənim üzmü, nə də oğlumun üzünü görməyəcəksən birdən. Afiyet, yaxşı da, qutar da. O nə deyirsən, nəsən? Deyirəm, boğaza yığılmışam da, daha bəsdir də. Ya Aydan, ya mən oğlumuz. İndi seç, seçim sənindir də. Afiyet, mən demək istəyirəm ki, biz sənlə demək istəyirəm. Mən demək istəyirəm ki, bir tərə də olsa yoluna qoyarıq da, yəni. Başa düşsən, başa düşsən, mən bir də anla da mən nə demək istəyirəm də, bir başa düş də. Elnur, bir azca da olsa məni, oğlumuzu çox istəyirsənsə, bu dəfə də bizim tərəfimizi saxladın, daha bəs onların tərəfini saxladın. Nə oldu Aygülli, düz demir, hə? Hə, vallahi elədir. Amma mənim günahım yoxdur ki. Sənin işçilərindir də. Gəlirlər, yiyirlər, içirlər, pullarımı vermirlər. Boyunlarım bükürlər, mənim də yazığım gəlir. Sənin işçilərindir də, ay mədət mənim. Bilirəm Gülli, hər şeyi bilirəm. Onda məni niyə sıxma boğmaya salmışsın sən, mədət mənim? Kim səni sıxma boğmaya salıb, ay Gülli? Nə söz deyirsən? Vallahi mən özümü çox pis hiss eləyirəm. Elə bilirəm ki, məni burdan qovursunuz. Görə bilirsiniz ki, mənim evimdir, eşiyimdir. Məni burada çıxartsanız, mən vallahi ölərəm. Ay Güllü, olmadı ki bu. Bu nədir hərəkət deyirsən? Burada kim sənə bir söz deyir axı? Deyirəm ki, bu oğlan gəlib, bu kitaba baxsın, görsün, gəlir necədir, çıxar necədir. Bəlkə bizə bir köməkdə idi. Hər şey beni tərsinə başa düşürsən, neysən? Bilirəm, bilirəm. Məni işdən çıxartmaq istəyirsiniz. Bu cavan oğlanı da mənim yerimə gətirmişsiniz. Elə bilirsiniz, bu cavanlar bizdən yaxşı bilir bu işi. Ay Gülxan xanım. Mənə Güllü deyin. Yaxşı. Ay Güllü xanım, siz bizi səhv başa düşürsünüz. Mən təhsilli adamam, mən başqa sahədə işləyəcəm. Mənim axı burada nə işim var? Siz başa düşmürsünüz. Bura mənim ata yurdumdur. Məni burdan çıxatsanız, vallahi mən ölərəm. Ya Güllü, olmadı ki bu. Biz nə deyək, sən nə deyirsən? Deyirəm ki, bu oğlan bizə kömək eləməyə gəlib. Burada nə var ki? Sənsə burada konsert çıxarırsan. Ver bu dəftəri, baxsın, görsün nə var, nə yox, sonra durub çıxıb gedək də. Buyur, bax. Nərminə. Bilirsən, Əyaz. Nərminə, bir dəqiqə gözlə, xarş edəm. Mən indi hər şeyi danışım, axıra kimi izah edeyim sənə, yaxşı? Deməli, bu qız əməliyyat olunmalıdır. Bizim dərinizdə o qədər pulumuz yoxdur. Yəni, özün bilirsən. Yəni, biz məcburuq Kamranla razılaşaq, həyətin bir hissəsini sataq, o qızı müalicə elətdirik. Günahkarı bizim anamızdır. Səni boşa düşürəm. Yəni, özün bilirsən də, yəni bu qız dayanıb duran yerdə yıxılmayıb. Yəni, öz uşağını dayanıb duran yerdə itirməyib. Yəni, bütün bunların günahkarı bizim anamızdır. Ona görə də qızın yanında yüzü qarayıq. Dilimiz qısadır. Yaxşı, Yasin. Sən mənim böyük qardaşımsın. Ata əvəzimsən. Əgər sən məsləhət görsən ki, həyat satılsın, mən razıyam, qoy satılsın. Çox sağ ol, Nərminə. Çox sağ ol ki, sözümü yerə salmadın. İndi Rəhananı əməliyyat elətdirək. Sonra görək nəyin də Kərim, sonra sağlar Kərim. Yaxşı.
Get şimdi. Maharşıdır. Bir saatten sonra yakınlaşarız. Yaxşı oldu. Oldu. Ne terdas uşaq? Şükür indi biraz yaxşıdır. Kızılması da düşüb. Allah'a şükür. Ha, şükür Allah, şükür Allah. Demek yaxşıdır da uşaq, ha? Ha, biraz babatdı. Tez git, papaltalarını yığ, aparım. Bey, harap ola. Dəl olmuşsan, uşaq xəstəliyə harap arsan. Başa düşmən, demədiniz ki, uşaq sağalıb. Demədiniz uşaq sağalıb. Vəssalam da yığ, papaltalarını aparıram. Elmir, qurban oğlum, eləmə. O xəstə de indi gözünə gəlib. Qızdırmadan yanır, ey. Harap arsan, o nə yiyib bir damcı çörək yiyirdi, balaca uşaqdı, nə olar? Hə də, elə uşağımdır deyə aparım. Ne desiniz? Necə yan, ay bal? Ay, olmaz. Başa salım sənin, sormaz. Deyim sən də qulağız. İşdən çıxmışam. Bir, maaş almıram. İki, pulum yoxdur. Üç, uşağı yeyib içməyini nətər hardan verim mən, hı? Nətər yedizdirim. Öyle geçsin bəy balası kimi, o uşaq evində qalsın da. Vallahi böyüklər üçün olsaydı, mən özüm də gedib qalardım orada. Nə deyim sənə başına? Bala, sən dəli olmuşsan. Ədə, başın qaçıb sənin. Solmaz, əsəblərinlə oynamaq. Deyirəm, get paltarları yığ. Eşitsən mən, get paltarlarını yığ, aparıram. Ay, bala, apararsan da. Ora qaçmır ki, qoy uşaq əməlli başı özünə gəlsin də. Elmir, qurban olum, nə olar? Sənə qurban olum, aparma, nə olar? Axı, bizim balamızdır, necə qıya bilirsən sən ona, Elmir? Ay! Gid, portalları yıldın, əsəb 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 mən. Gid, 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 gid. Tez elə, tez, vaxtım yoxdur. Hay Allah! Solmaz qala qoyma, aparsın, nə olar? Ay, nə işdi bizim başımıza? Nə qız, sən də hara hazırlaşmışsan belə, hara gedirsən? Mama, dedim də məşqələyə gecikirəm. Az yaxşı, bəs babandan icazə almışsan, hə? O gün eşitmədin nə dedi? Demədi, ev qapısından ayağın bayra dəyməsin, hə? Dedi axı. Babamla barışmış oldu, oca şey olar. Abala, barışmaq başqa şeydir, icazə almaq başqa şeydir. İndi gəlib görsə evdə yoxsan, bax mən nə deyəcəm ona, hə Aysu, nə deyəcəm? Dinən ki, yatıb, çimir, nə bilim, mənim işə fikirləş də. Yaxşı, ay qız! Ay qız, xəbərin oldu da. Nədən? Durda xəbərin yoxdur. Sən laf yıqlan da yatmışsan ki. Ay qız, ətəyin partlar danış görək, nə olur? Bizim ginekolog həkim var, Sevda xanım. Hə. Boşanan kimi özünə yenisini tapıb. Aha, bizimkilərdəndir. Hə, bizimkilərdəndir. Rauf doktor. Deyə o gün Ruslanla kafeyə getmişdik. Bir də ya görsəm yaxşıdır, əl-ələ kofi içirlər. Doğrudan deyirsən? Ay qız, hədə, yalan deməyəcəm ki. Sağ ol səni, Sevda. Alo, alo, hən güldü xala? Nə oldu bay güldü xala, yenə nə istəmirsən? Yox, ay güldü xala, yox valla. Güldü xala, valla mədəd kafeni səndən almaq istəmir. Gəlinin qardaşıdır. Deyir ki, yaxşı haqq hesab bilir. Yəni, sənə kömək eləməyə yəqin ki, gətirib.
Güldü xala, mən nə edeyim? Mənim əlimdən heç nə gəlmir. Can, nənə qurban olsun sənə. Mən getmək istəmirəm. Can, ağlama. Aydan, başına dön. Ora yaxşı deyə, Aydan, qorxma. Çoxlu uşaqlar olacaq. Onlardan oynayacaqsan. Nənə qurban, istəsən lan. Fidanı da gətirərəm, səni görər. Başına dön. Nə olur, qoymu məni maça aparsın. Yaxşı. Sormaz xala, nə olar yalvarıram, qurban olum, nə olar. Elnura denən aparmasın mənim balamı, nə olar yalvarıram. Aparmasın mənim balamı, nə olar. Ağlamam. Mən onun balası. Ay kızlar, kurtaracaksın o zaman. Ben taksi gözlüyüm. Ben istemiyorum, benim kızım getirin. İstemiyorum, vermiyorum. Ha, best. Benim bana. Bırak, bırak kızım, bırak. Ben de koşmadan olmama, ne olur. Bırak da bırak. Yalvardım ya. Atan olma, atan olma. Bırak da. Ay, kızım gel. Emre yalvardım.